Hər gecə şəhərdə yaşamaq çətindir, danışmaq asan. Anlamağın üçün qulaq asasa, gəlir mənə qulaq asasa. Gələ bilə bunlar qulaq assa. Bezmişəm eşidim polisin səsi, yanımda bir nəfər silahla gəzir. Bir nəfər birinin başını kəsir, bir nəfər dərmanın tozunu əzir. Gec oluram artıq dəli kimi, küçələri gəzən ölü kimiyəm. Sağlam yaşayan bir əlir kimiyəm, mən dənizdə vatan və gəmi kimiyəm. Hey, ümidlərim boğulur, yazıram hər dəfə qocalıram.